Elçin müəllim, salam. Salam, hoş geldiniz. Çok sağ olun. Sizin şirkət Azərbaycanda bal istehsalı və satışı ilə məşğuldur. Bəli, tamamilə doğrudur. Bizim artıq bir 8 regionda 1200-dən çox arıxanamız var. Bu daha çox elə şimal, şimal-qərb, cənub, həmçinin də ki, Aran regionu və digər bölgələrimizdə 1200-dən çox arıxanamız. Müxtəlif regionlar üzrə səpələnibdir. Yəqin bu balın müxtəlif reseptinə görədir. Bəli, tamamilə doğru deyirsiniz. Çünki burada həm çiçək növləri hər regiona görə fərqlidir, həm də ki, hər regionun çiçəklərinin tamına görə də biz yeni növ məhsulları da əldə edə bilərik. Deməli, siz həm balı istehsal edirsiniz, tamamilə doğru. Həm də bunu satırsınız. Bəli, bəli. Və daha maraqlı məsələ sizin satışınızın, mənim fikrimcə, böyük hissəsi xarici bazara gedir. Neçə faiz təxminən bu? Hal-hazırda demək olar daha çox tendensiya ona görədir. Çünki pandemiyadan sonra artıq turistlərimiz də çoxalıbdır və biz bununla bağlı həm də yeni bir strategiyamızı ixrazla bağlı da yönəlmişik. Siz bal butikləri yaradırsınız şəbəkə formasında. Bəli, bu doğru. Daha çox turistlərə və daxili keyfiyyəti axtaran müştəriyə yönəlir. Bəli, tamamilə. Həmçinin siz xaricə ixrac edirsiniz. Bəli. Amma bu daha çox ərəb ölkələri, yəni körfəz ölkələrinə yönəlmişdir. Çünki orada bizim məhsullara və ümumi Azərbaycan ballarına çox meyillidirlər. Zaten ən çox turistlər də yəqin ki, həmin ölkələrdən gəlir. Bəli. Bir növ burada dadır, baxır, öz evində bunu istəyir. İstəyir, tamamilə doğru. İlkin Manafovla Biznes Azərbaycan verilişi daha çox sahibkarların baxdığı verilişdir. Və bizə baxan sahibkar üçün çox maraqlıdır. Ümumiyyətlə, bu biznesi qurmaq üçün böyük bir investisiya mı lazımdır, ya yaxşı bir kadr potensialı lazımdır? Necə qura bilmişsiniz bunu? Əlbəttə ki, ilk növbədə bu ailə təsərrüfatı olduğuna görə burada arıçılıqla bir kadrlar, daha sonra isə bu təsərrüfatı sunum edə biləcək kadrlarımız olur. Yəni, marketing də önəmlidir. Marketing və satış tərəfindən tamamilə doğru. Ondan sonra isə bunun satışına yönəli ən çox kadrlar o tərəfdən yönəlmişik. Satışınızın neçə faizi eksport və xaricilərədir, neçə faizi daxili bazarda? Əgər bu komissiya sirri deyilsə. Yox, heç bir problem deyil. Daxili bazardan daha çox üstünlük eksporta yönəlmişik artıq. Demək olar ki, 70-in 30-a bu nisbət gəlib çatır artıq. Bir Azərbaycan şirkəti Azərbaycanda istehsal eləyir, bəli, və məhsulunun 70%-ni xarici bazara ixrac eləyir. Bəli. Belə çıxır ki, qlobal bazarda biz bilirik ki, yaxın qonşumuz Türkiyə, qardaş ölkə, orada da böyük bir balçılıq ənənəsi var, böyük bazara sahibdir. Doğru. Azərbaycan barı marketing nöqteyi nəzərindən qlobal bazarda necə fərqlənir? Bilirsiniz ki, bizim təbiət çox fərqlidir. Yəni, müxtəlif regionlar, müxtəlif çiçək növləri və yaxud da ki, ağacdan yığılan məhsullar digər ölkələrin, məhsulların çeşidinə və tamına görə çox-çox fərqlənir. Çünki bu da birbaşa indi inşallah ki, işğaldan azad olmuş torpaqlarımızda da biz bu ildə artıq başlamışıq təsərrüfatlarımızı bu üzü yaya doğru başlayacaq ki, yəni Qarabağımızda artıq şirkətimizin təsərrüfatı olacaq. Bəli, ona da başlayacaq. Çünki yeni bir növ, belə deyək, çiçəklər, illərdən gözlədiyimiz bir şey yenidən onu əldə eləyəcək. Bu da çox maraqlıdır hətta. İkimə, elə biz də bir sahibkar olaraq istərdik sizə bir sualımızı verək. Daha çox bildiyiniz kimi biz ixraca yönəlmişik, hal-hazırda bir bal markası olaraq. Biz daha çox nələri etməliyik ki, ixraca da uğurlarımız daha da böyüsün. Mən düşünürəm ki, bu etapda siz o dediyiniz kimi Azərbaycanın əsas rəqabət üstünlüyü olan balda çeşid çoxluğunu yaxşı ifadə etməlisiniz. Rəflərdə, xarici şirkətlərə çıxdığınız zaman rəflərdə daha çox yer alma imkanı olacaqdır. Çünki bir markanın bir çox çeşidi olduğu zaman o bir rəftə daha çox yer alır və biz Bəli. Də bilirik ki, rəftə yerin çoxluğu birbaşa olaraq satışa təsir eləyir. Mən isə bilirəm ki, siz distribyutsiyada uğurlu olsanız, Azərbaycan brendi, sizin markanız və sizin bu sahədə olan təcrübənizlə biz çox tezliklə qlobal bir Azərbaycan brendini görəcəyik və fəxrlə deyəcəyik ki, Azərbaycanda belə şirkətlər var. Bu işdə sizə uğurlar arzulayıram. Çox təşəkkür edirik, minnətdarıq.